Hövsan Olimp İdman Kompleksində Fransa boksu. Savat üzrə açıq Bakı çempionatı keçirilib. İkiqat dünya çempionu Fərhad Poladovun xatirəsinə həsr olunan yarışda paytaxtla yanaşı bölgələri də təmsil edən idmançılar qüvvəsini sınayıblar. Çempionatı millikdə 14 komandanın 200-ə yaxın döyüşçü qatılıb. Oğlanlar yeniyetmə, gənc və böyüklər arasında bütün çəki dərəcələrində qalibləri müəyyənləşdiriblər. Qızlar isə 4 çəkidə medallar uğrunda döyüşüblər. Komanda hesabında 1-ci yerə Tornado İdman Sağlamlıq Mərkəzi layiq görülüb. Fatih 2-ci, Gömrükçü klubu isə 3-cü yer tutub. Qarşıda bizi əsas məqsədlərdən biri 2021-ci ildə Bakıda keçiriləcək Fransa boksu olan Savat üzrə yarışa Azərbaycan milli yığma komandasını növbə ilə yığma komandaya idmançıları cəlb etmək və Azərbaycanı 2021-ci ildə keçiriləcək Avropa çempionatında yüksək səviyyədə təmsil etmək. Bakıda reallaşacaq Avropa çempionatına qədər idmançılarımız bir neçə yarışda qüvvələrini sınayacaqlar. Oktyabrın 27-29 aralığında millimizin üzvləri Almanya'da təşkil olunacaq dünya çempionatında iştirak edəcəklər. Noyabrın 7-dən 9-una da isə Polşada açıq Avropa kuboku keçiriləcək.